Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyevin qızı Kamilə Əliyeva Ədliyyə Nazirliyini məhkəməyə verib. Günün Səsi Info xəbər verir ki, buna səbəb Bakı-Oxford məktəbinin binasının əlindən alınmasıdır. 54 yaşlı Kamilə Əliyeva eyni şikayətdə Ədliyyə Nazirliyi ilə yanaşı Bakı Steel Company şirkətinin keçmiş rəhbəri, 3 ilə yaxındır həbsdə olan iş adamı Rasim Məmmədovun həyat yoldaşı Mehriban Məmmədovanı da cavabdeh kimi məhkəməyə verib. Məktəbdəki 100%lik payın yarısı Kamilə Əliyevada, yarısı isə Mehriban Məmmədovadadır. 2022-ci ilin dekabrında Bakı Ağır Cinayətlər Məhkəməsi Rasim Məmmədov haqqında hökm çıxaranda onun özü və yaxınlarının adını olan xeyli əmlakın da müsadirəsinə qərar verilmişdi. Müsadirə olunan əmlaklar arasında Bakı Oxford Məktəbinin də binası vardı. Kamilə Əliyeva şikayətində göstərib ki, ona məxsus əmlak icra xidməti tərəfindən satışa çıxarılıb. Rasim Məmmədovun Bakı Oxford Məktəbinə adiyyəti olmadığı halda məhkəmə onunla bağlı cinayət işi üzrə bu əmlakı müsadirə edib. Kamilə Əliyeva baş verənləri mülkiyyət hüququnun pozuntusu kimi qiymətləndirir. Səbail rayon məhkəməsi Kamilə Əliyevanın Ədliyyə Nazirliyi və Mehriban Məmmədovaya qarşı iddiasına baxmaqdan imtina edib. Bundan sonra Kamilə Əliyeva sözü gedən hökmü çıxarmış Bakı Ağır Cinayətlər Məhkəməsinə ərizə göndərib. Bakı Oxford Məktəbində 50%lik paya sahib olduğunu və müsadirə qərarından şikayət vermək hüququnu vurgulayıb. Lakin onun bu müraciəti də nəticəsiz qalıb.